Günümüzdə çox insan obsessiv-kompulsiv pozuntudan əziyyət çəkir. Obsessiv-kompulsiv pozuntu nə deməkdir? Obsessiyalar, yəni düşüncələr, bezdirici fikirlər, bezdirici düşüncələr, kompulsiyalar isə bezdirici davranışlardır. Məsələn, belə deyim də, obsessiv düşüncələr özü bir neçə qrupa bölünür. Kiməsə ziyan vuraram düşüncələridir. Məsələn, onlar düşünürlər ki, uşağıma və yaxud da evdə hansısa bir ailə üzvümə ziyan vura bilərəm. Bu cür bezdirici düşüncələr gəlir bunlara və bu bezdirici düşüncələr bezdirici davranışlar yaradır. Onlar düşünürlər ki, məsələn, bu aləti ortadan götürün, filan şeyi ortadan götürün, bundan kiməsə ziyan vura bilərəm və bu davranışlara da başlayırlar deməli göstərməyə. Digər ikinci qrup bu gigiyena ilə bağlı olan obsessiyalardır. Onlar düşünürlər ki, mən çirkliyəm, əllərimi çox yumalıyam və yaxud da çox çimməliyəm və yaxud da evi çox təmiz saxlamalıyam. Çünki infeksiyaya yoluxa bilərəm, hər hansısa bir yoluxucu infeksiya ola bilər ki, əgər mən təmiz yumasam, həmin o infeksiya məndə qalar və mən buna yoluxaram və yaxud da ailəm buna yoluxar və s. kimi bu cür bezdirici fikirlərdir, düşüncələrdir və bu bezdirici düşüncələr də onlarda bezdirici davranışlar yaradır. Əllərini aşırı şəkildə yuyurlar bir neçə dəfə və yaxud da ki, çimirlər saatlarla, su da bitir, yuyucu vasitələr də bitir, onların zamanları da bitir, əsəbləri də bitir, amma bunlar davamlı olaraq yuyunurlar. Digər qism nə isə çıxartmaqla bağlıdır, təhlükəsizliklə bağlıdır. Məsələn, ütünü çıxartdımmı, birdən ütünü çıxartmaram, yanğın olar və yaxud da ki, qapını bağladımmı, birdən qapı açıq qalar, evə oğru girər və s. kimi bezdirici düşüncələr gəlir və bu bezdirici düşüncələr onlarda bezdirici davranışlar yaradır. Davamlı olaraq gedirlər, yoxlayırlar ki, ütünü çıxardıblar, yoxsa yox, qapını bağlayıblar, yoxsa yox. Yəni bu kimi onlar həyatlarını buna sərf edirlər. Digər qism bezdirici düşüncələr isə məsələn onunla bağlıdır ki, mən hər hansı bir davranışı etməmişəmmi, məsələn birdən evi yandıraram, birdən nəsə xoşa gəlməz bir şey edərəm. Hətta kimdənsə də soruşub bunu dəqiqləşdirirlər ki, mən filan şey etməmişəmmi görəsən, bu cür bezdirici düşüncələr və bu bezdirici düşüncələri də yoxlamaq üçün onlar davamlı olaraq ətrafdakı insanlardan soruşurlar, bunu təsdiq etmək üçün ki, doğrudan da bunu etməyiblər. Yəni bu insan əgər aşırı dərəcədədirsə, yəni ki, günün çox saatlarında özünü göstərdirsə, məsələn adam bir var ki, 2 dəfə əlini yuyur və yaxud da 3 dəfə əlini yuyur. Bu normal hal hesab edə bilərik ki, adam çox təmizkardır. Və yaxud da ki, adam gündə pollarını silir və yaxud da ki, adamın evi səliqəlidir hər dəfə. Bu normaldır. Yəni çox vaxt belə insanlar da özlərinə obsessiv deyirlər ki, məndə obsessiv-kompulsiv pozuntu var. Və yaxud da ki, adam şübhə edir ki, ütünü çıxartdımmı, gedir bir dəfə baxır, görür ki, hə çıxardıb, və yaxud qazı söndürdümmü, gedir bir dəfə baxır ki, hə söndürüb. Bu sadəcə təhlükəsizlik xarakteri daşıyır və yaxud da ki, gigiyena xarakteri daşıyır. Müəyyən bir səliqə-səhmanla bağlı olan məsələlərdir ki, bu normaldır, yəni bu xəstəlik deyil. Bizim xəstəlik dediyimiz artıq bu aşırı dərəcədə olmasıdır, insanın saatlarını almasıdır, insanın bu hər yerdə özünü göstərir. Məsələn, bir var ki, adam heç bir restoranda yemək yemir, o hətta restorana gedəndə belə özü ilə yemək götürür. Hətta xaricə səyahət edən insanlar da var ki, onlar xaricə səyahət edəndə belə özləri ilə Azərbaycandan yemək bişirib aparırlar həmin ölkədə və onlar ancaq öz apardıqları yeməkləri yeyirlər və s. Bir var ki, məsələn, bu qismdədir ki, onlar heç bir restoranda yemirlər, heç bir kimin evində yemək yemirlər, ancaq özlərinin bişirdiklərini və yaxud da ki, tanıdıqları ancaq məsələn, anasıdır və yaxud da bunun yeməyini yeyir və s. Bir də var ki, məsələn, adam seçicidir, tutaq ki, filan restoranda yemək istəmir, haqlıdır da, çünki orada ərzaqlar keyfiyyətli deyil, köhnədir və yaxud da ki, orada gigiyena xoşuna gəlmir, qoxu xoşuna gəlmir və yaxud da filankəsin evində yemək yemək istəmir. Çünki bilir ki, o filankəs pintidir, onlardan pis qoxu gəlir, onun qab-qaşığına baxanda da adam artıq diksinir də, belə deyim, iyrənir. Bu normaldır, çünki hər birimizdə ikrah hissi var. İkrah hissi bizə anadan gəlmə verilən bir emosiyadır ki, bu bizi qorumağa xidmət edir ki, biz hər yeməyi yeməyək, hər kəsdə yeməyək, hər yerdə yeməyək. Bu normaldır. Bir də var ki, hər yerdə bu artıq total xarakter daşıyır və həmişə sabit xarakter daşıyır. Bir də ki, bizim artıq
cəmiyyətdə məhsuldarlığımıza, işimizə, həyatımıza, digər insanlarla olan münasibətlərimizə mənfi təsir eləyirsə, bəli, artıq burada patologiyadan söhbət gedə bilər. Buna görə də ayırd etmək lazımdır. Əslində kiminsə səliqə-səhmanlı olması onun xarakteri ola bilər və yaxud da ki, düzənli olması, vaxtı-vaxtında harasa getməsi və s. kimi məsələlər. Bu artıq onun xarakteridir, bu artıq onun nizam-intizamıdır. Digər məsələ isə artıq bu obsessiv-kompulsiv pozuntudur ki, bunu müalicə etmək lazımdır. 25% hallarda obsessiv-kompulsiv pozuntular müalicə olunur, öz-özünə keçib gedir. Digər hallarda artıq müalicə lazımdır. Daha çox psixoterapevtik müalicə mühüm təsir göstərir. Bir də ki, obsessiv-kompulsiv pozuntunun yaranması məsələsinə görə də müalicənin necə olması sualları var. Əgər obsessiv-kompulsiv pozuntu çox erkən yaşlarda başlayıbsa və gec müalicə olunubsa, bu təbii ki, uzun müddət aparacaq. Yox, əgər gec başlayıbsa və tez də bunun üstünə düşüb müalicə olunubsa, bundan qurtulmaq da rahat olacaq.